Qışa yayda hazırlaşmaq lazımdır. Lənkəranda bu ilin 6 ayının yekunlarına həsr olunan iclasda payız-qış mövsümü ilə əlaqədar idarə müəssisə və xidmət sahələrinin rəhbərlərinə konkret tapşırıqlar verilib. Toplantıda rayonun sosial-iqtisadi inkişafı sayəsində görülən işlər və Prezident İlham Əliyevin Nazirlər Kabinetinin bu ilin birinci yarısının yekunlarına həsr olunan iclasındakı çıxışından irəli gələn vəzifələr müzakirə edilib. Prezidentin Lənkəran şəhərində qəzalı vəziyyətdə olan 13 çoxmərtəbəli binada əsaslı təmir və bərpa işlərinin həyata keçirilməsi üçün 7,5 milyon manat vəsait ayırması hesabat dövrünün ən mühüm hadisəsi adlandırılıb. Rayon İcra Hakimiyyətinin başçısı Talih Qaraşov hazırda bütün sahələrdə geniş miqyaslı abadlıq və quruculuq işlərinin həyata keçirildiyini, iri həcmli investisiya layihələrinin icra edildiyini, yeni layihələrin icrasına başlanıldığını bildirib.